Yay kursların faydası ən başlıca olaraq bunu demək mümkündür ki, ölkə xaricinə çıxmaqla xarici bir təcrübə əldə etmək, eyni zamanda dil bacarıqlarının inkişaf etdirilməsi və o ölkənin və ya o şəhərin turistik yerlərini gəzib görmə fürsəti verir. Əlbəttə ki, o ölkənin mədəniyyəti ilə yaxından tanış olma, günlük yaşantısı ilə və dil bacarıqlarını ana dili olan o ölkədə çox yüksək səviyyədə və real şəraitdə həyata keçirmək imkanı əldə edir.